Aslanov Pərviz Eldaroğlu, jurnalist fəaliyyəti ilə məşğul idim. İctimai televiziya, lider televiziya kimi televiziyalarda çalışmışam. 2020-ci ildə Vətən müharibəsi başlayanda ehtiyatda olan zabit kimi Vətən müharibəsinə qatılmışam. Füzuli rayonundan qoşulduq döyüşlərə. Döyüş yolumuz davam etdi. Füzuli, Ağoğlan, Xocavənd, Qubadlı, Daşaltı və Şuşa döyüşlərində yekunlaşdıq bildiyimiz kimi. Şadıq ki, bu torpaqların azad olunması uğrunda gedən döyüşlərin iştirakçısı oldu. Həyatda uğur hekayəsini uğurla yekunlaşdırmaq üçün lazım olan məqamda lazım olan addımı atmaq lazımdır. Vətən müharibəsindən sonra Cənab Ali Baş Komandanın müvafiq sərəncamları ilə Füzulinin azad olunması, Qubadlının azad olunması və Şuşanın azad olunması medalları ilə təltif edildim. Nazirlər Kabinetinin qərarı ilə Vətən müharibəsi iştirakçısı medalı ilə təltif edildim.